Ukraynalı deputat Lyudmila Marçenko Rusiya prezidenti Vladimir Putinin səfərbərlik planına münasibət bildirib. O, bu planın ölkəsi üçün mürəkkəb məsələ olmadığını, müharibədə sonda Ukraynanın qələbə qazanacağını deyib. 8 il 7 aydır ki Rusiya ordusu ile döyüşürük. 2022-ci ildə bütün sivil dünya anladı ki, dünyanın ikinci ordusu nədir? Ukrayna hərbisi ərazilərimizi qoruyur. Qadınlarımız könüllü olaraq torpaqlarımızı xilas edir. Rus ailələri avtomobil veya pula öz döyüşçülərini satmağa hazırdılar. Bu biabırçılıqdır. Xarkovdakı silahlı qüvvələrin əks hücumları göstərdi ki, Putin öz ambisiyası ilə qismən səfərbərlik elan etdi. Biz buna sadə məsələ kimi yanaşırıq. Bu, Putinin Rusiya əhalisindən istifadə planıdır. Bu plan Ukraynanın qələbəsinə gətirib çıxaracaq. Yaşasın Ukrayna! Slava Ukrayna! Qeyd edək ki, Kremlin qismən səfərbərlik elan etməsi ilə Ukraynada müharibənin daha da alovlanacağı gözlənilir.